Fərhad Production təqdim edir. Əlamətdar günlərinizin tarixə həkk olunması üçün bizə müraciət edin. Fərhad Production, yaddaşlarda iz qoyuruq. Kanalımızın sponsoru Şahbal haqqında sizlere məlumat vermək istərdik. Bura Astaranın Miki kəndidir. Azərbaycanda təmiz, xalis balın istehsalı olduğu və arıların məskən saldığı yer. Siz də min bir dərdin dərmanı, şahlara layiq olan Şahbalın əldə edilməsi üçün Famil Sarayevlə əlaqə saxlaya bilərsiniz. Diqqət, çatdırılma pulsuzdur. 3 kilogram bal alana 1 kilogram bal hədiyə edilir. Əlaqə nömrələrimiz 051 784 4526 055 950 978-86 Fərhad kardeşimizi salamlayıram, bizim xiləskarımız. Əbr alqış dinlənə, qıraqdan olsa elə alqış deyarsın. Əbr durayağa görsünlər də o teli. Fərhad, sağ boşluyuq, ha, narahat olma. Düştü könlüm kuşu yine canan olan yere. Söyledim tam benden sonra yandı. Hur melehdem de gözem ah ceynan olan yere. Esneme aparat belə olar, mən də oxuyam. Ay xanələrdən bayqı dedin, ey çoxdan kəsir qoca bağ ben. Baxıb gözlər qan yaş tökdün, baxsız xəzan olan yenə.
yadgar yenə də qamətinin heyranı Sahil imkan vermir yoxsa yaxşı oxuyardı Can fədadır sənə ey gözlərinin qurbanı Əhsən əhsən yenə əhsən o gözəl xaliqə ki İki növrəsdə cəban yaranıb nurani Bir zamanlar bəy atası bəy idi məclisdə Bəy anası idi onun sevgilisi cananı İndi isə onların oğlunu tərif eləyək Şura gəl bir gönül tərif etmə oğlan Çok mübarek, Allah sizlere değmesin. Tural müəllim, sizin limitiniz qurtarır bey.